90% cosplayerler buna iş kimi yox, hobi kimi baxır. Çünki cosplay hələ də, ümumiyyətlə, anime community və s. biraz belə, necə deyim, tərs baxırlar indiyənə qədər. Ona görə pul qazanmaq və s. cəhətdən cosplay-a yaxınlaşmaq istəyirsiniz, sağlamayacaq indidən bildirim. Əsas cosplay hobidir və sadəcə xoşladığım personajlar fanart kimidir də. Amma mən məsələn şəkil çəkə bilmirəm. Amma obrazı canlandırmağı bacarıram deyənə fanart vasitəsi kimi cosplay seçirəm. 3 ildir artıq cosplay-ə məşğul oluram və indiyənə qədər də deyə bilmirəm ki, özüm haqqında deyə bilmirəm ki, belə böyük miqyaslı bir proyektlərim var, yoxsa etdiyimin 90%-dən razıyam və qürur duyuram. Elə deyil hələ də, çünki əgər perfeksionistsənsə, onda cosplay məsələsində çətinliyin çox olacaq. Çünki çəkilmiş o personaj 2D, 2D olan personaj heç vaxt birə-bir sənə oxşamayacaq, sən də ona birə-bir oxşaya bilməyəcəksən. Ona görə 3 ildir bununla məşğul olur, amma hələ də tam ideal deyiləm, belə deyək. Sadəcə belə gətirdi ki, başlayan kimi, şəkil paylaşan kimi oyun sistemində birinci yerə çıxdı. Mən eləmədim, amma təsadüf elə gətirdi ki, ən populyar oyunlardan birinə çevrildi. Yəni, indi oyunun bu qədər populyarlıq qazanması indiki Among Us idi də, belə deyək. Və birdən-birə 100, 200, 300, 400 nəfər mənim paylaşımlarıma diqqət yetirməyə başladı və ondan sonra fikirləşdim ki, okey, əgər birinci dəfədən belə tutdursa, gərək davam edeyim. Azərbaycan üçün Ənənələr Sarayını arendaya almaq, tam bir gün yarında almaq və 100-200-ə yaxın, 100-dən çox 200-ə yaxın nəfərlə doldurmaq Azərbaycan üçün çox gözəl bir göstəricidir, məncə yaxşı bir nəticədir. Və ildə bir dəfə Azikon keçirilir. Azikonda səhnəyə çıxıb cosplay müsabiqəsində iştirak eləmək olar və orada əsasən juridə, belə deyək də, cosplayın, Azərbaycanlı cosplayın karifeyləri oturur. Ona ümidim var ki, Azərbaycan bu yaxınlarda fikir verdiyim qədər çoxlu baby cosplayerlər ortaya gəlir. Elə adlandırırıq, çünki bir-iki parikə olan, yoxsa ümumiyyətlə, lap təzə başlayan, evdə əlinə gələn nə varsa ondan cosplay üzərdən uşaqlardır və əsas odur ki, həvəsləri çoxdur cosplaya. Ümid edirəm ki, pandemiya bizi buraxandan sonra Cosplay Fest, Azikon kimi tədbirlər çoxalacaq və Azərbaycanda cosplay inkişaf edəcək.